Ve Gürcistan. Temsilcisi de ve bu rotasyada son iştirakçı da. Elindeki kadınlar arasında mübarize bu rotasyada sona çattı. Yunanistan temsilcisi Vasiliki Milosi 13 tamirde 133 hal topladı. İsrail temsilcisi Ofir Kremer 12 tamirde 400 hal ve Azerbaycan temsilcisi Marina Nikrasova 13 hal topladı. Bu ise Gürcistan temsilcisinin uğursuz çıkışının tekrarıydı. Böyle dedim ki Dmitri Govorov paralel gollarda bir gün evvel geçirilen yarışta da yüksek netice gösterebilmeyi, bu yalnız 25. yeri top 11 tam minde 933 bal. İndi ise idmançı ikinci cehdine davet olunur. Onun birinci hareketi dediğimiz gibi uğurlu alınmadı. İdmançının eli döşemeye değdi. Bu ise artık cerime balı demeydi. Ümumiyyətlə Gürcistan idmançıları bu yarışlarda hələ ki təsnifatda yüksək nailiyyət qazana bilməyiblər. Komandanın heyətinə Dmitri Govorovla yanaşı Saba Abisadze də daxil edilib, amma o Govorovla müqayisədə daha yaxşı çıxış edib və təsnifatda 9-cu yeri tutub ehtiyat gimnastlar sırasına daxil edilib. Əgər İlk 8 idmançının her hansı biri müəyyən səbəbdən meydana çıxa bilməsə, o zaman Saba Abisadze ehtiyat gimnast kimi dərhal finalçılar sırasına daxil ediləcək. Govorovun bir qədər əvvəl yerinə yetirdiyi ikinci tullanışa diqqət yetirdik və bu hərəkəti nisbətən uğurlu alındı. Yəni idmançı sonluqda artıq yıxılmadı, müvazinətini saxlaya bildi və indi o öz hərəkətinə verilən qiyməti gözləyir. Və bu qiymət də elan olunandan sonra artıq sonuncu rotasiyanın iştirakçıları meydana dəvət olunacaqlar və bununla da günün ilk proqramına yekun vurulur. 13 tam 866 hal toplayır və 7-ci pillədə Dmitri Govorov. Beləliklə bu rotasiyada yer almış gimnastların çıxışları sona çatdı və gimnastlar meydançanı tərk edirlər.